Bir məclisin və Yeni Azərbaycan Partiyası Siyasi Şurasının bir qrup üzvü partiyanın Salyan rayon təşkilatının fəalları ilə görüşüblər. Görüşdə prezident seçkisinin nəticələri və ölkəmizin gələcək inkişafı müzakirə edilib. Hakim partiyanın rayon təşkilatının sədri Rəşad Cəbrayılov prezident seçkilərini demokratik dövlət quruculuğunda mühüm mərhələ kimi səciyyələndirib. Son 10 ildə əldə edilən uğurlara nəzər salan rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov rayonda həyata keçirilən layihələr barədə məlumat verib. Bildirib ki, regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində rayonda xeyli müəssisə fəaliyyətə başlayıb, məktəb və xəstəxana istifadəyə verilib, kənd və qəsəbələr qazlaşdırılıb, mühüm infrastruktur layihələr reallaşdırılıb. Məhz buna görə də salyanlılar da prezident seçkisində hazır ki, dövlət başçısı İlham Əliyevə səs veriblər. Millət vəkilləri və digər çıxış edənləri ölkəmizin qarşıdakı 5 il ərzində daha böyük uğurlar qazanacağını bildiriblər.